Fatih Çağrı niye işkəsini? Fatih! 7 dekabrda tərtər işi üzrə həbs edilən və istintak zamanı vəfat etmiş şəxslərin yaxınları İçəri şəhər metrosu yaxınlığında aksiya keçirir. Ailələr İlham Əliyevlə görüşməyi tələb edir. Prezident administrasiyasına qəbula getmək istəyənlərə isə polis əməkdaşları mani olur. Hangi köməkli eləmsən? Gedin balamı çağırdım, yerin əlimə mən də çıxaq gedin. Təkilməyin bura. Bizim bir dənə gümanımız prezidentimizə deyib, abala qoyun gedək dərdimizi deyək də prezidentə. Bu qədər, bax, bütün dünyalarda var, görün, bu qədər haqsızlıq, tərtər haqsızlığı kimi. Adam oxuyur, adam baxır, hansı dövlətdə yaşayırıq biz? Bizim rəhbərlərimiz, bizim vəzifədə oturanlarımız müsəlman deyil, erməni deyil. Erməni bizim əsgərlərimizə belə eləməz ki, tərtər zədə baxasınız, tərtər cinayətlərinə. Adamı düşüb biz olur. Hansı erməni bizim əsgər, erməni əsirliyində olan mənim yaxın adamım var. Andisir ki, mənə erməni belə cinayət, belə işkəncə verməyib. Bəstirin. Babayev Orxan Nərmanoğlunun birisiyəm. Bu dəqiqə ailədə vəziyyəti çox ağırdır. 19 baş ailə, körpə-körpə uşaqlar yersiz başız qalın. Prezidentimlə xahiş edirəm ki, Orxanın çıxmasına yardım edəsin, kömək istəyirəm. Mən görüşəlmişəm, heç bir əsas da yoxdur. Uşaqın bir dəli yoxdur. Müzlət Rövnə Həz Qabılı Pada kəndindən olubdur. Gəniyib gedib yoxdur. Artıq dözə bilmirik. Buna prezidentimizdən xahiş edirik, rica edirik. Buna bir dənə əmir versin bu işin araşdırılmasını. Onda bu çətə üzə çıxacaq. Bu digər ölkələrə xidmət edən çətə üzə çıxacaq. Onu biz bilmərik. Xeyr ola mənim üzümə qoymalıdır. Səbəb nədir? Mən indi ailəmi saxlaya bilmirəm. Nəyinə mənəm mən? Sağlamlığımda heç harada işləyə bilmirəm. Kim mənə kömək darıq eləməlidir? Mən haqqımı tələb edirəm. Bugünkü nə qədər məktub yazıram, məktubuma baxan da yox. Bu qədər də olmaz artıq. Bədənimdə 27 dənə dağ izi var. Bədənimi yandırırlar, dəmir qızdırıb basırlar. Bu qədər də olmaz axı. Haqqımızı tələb eləməyə gəlir, imkan vermirlər. Məktub yazırıq, imkan vermirlər. Aslardan sadəcə 2 nəfər polis müşayiəti ilə administrasiya aparılır. Bir neçə dəqiqədən sonra qəbuldan gələn Nəsir Əliyev deyib ki, onlar qəbula salınmır. Administrasiyanın əməkdaşları tərəfindən şikayətçilərin sadəcə ərizələri istəyir. Görüş ümumiyyətlə hər şey nəzərdə tutulmur. Sadəcə bizdən ərizələri alacaqlar. Və mən gəldim ki, burada bütün ərizələri bir şəkildə toparlayın və aparıb Prezident Administrasiyasına təqdim edin. Bir ay bundan öncə hərbi prokuror Xanlar Vəliyev jurnalistlərə açıqlamasında demişdi ki, tərtər işi ilə bağlı məhkum olunmuş şəxslərin həm apellyasiya, həm də kasasiya mərhələsində Ermənistan xüsusi xidmət orqanlarına casusluq etməsi ilə bağlı cinayətləri sübut edildiyindən hökmlər qüvvədə saxlanılır. Ailələr isə sözügedən ittihamları qəbul etmir. Onlar hərbi prokurordan ortaya sübut qoymalarını tələb edir.